Köçəri və nadir növ olan flamingo Afrikadan başlayaraq Orta Şərq, Qafqaz, Avropanın Aralıq dənizi sahillərinə qədər yayılıb. Azərbaycanda flamingolara Lənkəran, Küraraz, Samur dəvəsi ovalıqlarının su hövzələrində, Böyük Qızılağac körfəzində və Xəzər sahil sularında rast gəlinir. Artıq bu nadir quş növü Naxçıvanda da məskən salıb və burada özlərini tam təhlükəsiz hiss edirlər.